İyun ayının 18'i. İyun ayının 18'i. Bakın kentçilerimiz bile bura cüllü baksadı. Cüllü baksadı yanda min kentçilerin demek olar ki eşler hissesi bilir cüllü baksaradı. Hem kala karası deyirdi hem de cüllü baksa. Bak o toz görsen yerde kara keşeceden yolda orada yol çeşirler. Orada bir rim favorit oldu. Oranın da genelde falan çok güzel. Orada kala karası. Cüllü baksa. Soyuq bulaq bizim biçənəyimiz. Bəşim var. Quşların səsini. Bayaq çeyil deyirdi. Kamaz kalkır hərbçilər. Savalanın dərəsi. Allah mədəddi. Keçalatdır burada. Bütün keçalat. Həmşə olduğu kimi. Ərinməzdə qar durur. Burada budaqlı yaylaqdır bu təpə. Təpəl qar deyirdi. Orada görsənir, bax, ağarır. Təpəl qar da əriməyib hələ. Bu balaca təpədə görsənən kölgə vurur. Orada təpə boynudur, yaylağın adıdır. Güllü baksa, hakikaten güllü baksa. Neçə cür çiçək var ayağında. Qorungan çiçəyinə var. Ha? Torağay. Eşən bak. Aga, burada güllü baksa, bu da bizim qorungamız. Tək bura deyil. Allah gəzdiksən hər yer bax belə gül çiçəkdir. Vaxtı ilə ona görə min kəndin balı həmişə qiymətli olur. Arıçılar daha da gözəl bilir. Allah qismət eləsin, arıları gətirin bura bax. Bal buradadır. Həyat, təbiət. Ən gözəl odur ki, quşlar səs eləyir. İnşallah buradan da yavaş yavaş qalxırıq. Gedirik mal fermasına. Bax bu yolla gedəcəyik inşallah mal fermasına. Qəşək köyünə gəzdiyimiz yaylaqları inşallah yavaş yavaş gəzəriyə Allah qismət eləsin. Burada ərinməz.